Mən bilirəm ki, bu xalq, bu respublika, bu qabil peysarını heç vaxt ciddiə almır. Deməli, indi bir nəfərlə danışmışam, hansı ki, bunu çox gözəl tanıyır. Deməli, nə deyirlər? Bu oğraşa 500 dollar veriblər, məni söydürürlər. Ə gör sən nə gündəsən ki, sən 500 dollara satılmışsan. Sən 500 dollara satılmışsan. Ay papağı boş. Ay papaqı boş. Gedirsən gombuldu nədir orada danışır boş-boş. Gedirsən maksuddu bilmirəm nədir özün kimi dılğırlarla birləşirsən. Videod, ay sən nə et gedirsən şərəfsiz adamsan ki, kimsüncə, kim üçünsə video şoplatdırırsan. Ə Sənin anan bacın yoxdu, hə? Sənin anon, arvadın, sən uşaqların sənə baxıb nə deyib ata deyər, bir qeyrət, binamız. O nə videoda yalanla shopladıb yar. Sən bilmirsən ki, bunun axırına çıxsam, sən dalın dağılacaq. Sən onu bilmirsən? Sən bilmirsən ki, mən o videonu ekspertə verdirəcəm. Sən bilmirsən ki, bu respublika səni ciddi almır. Sən prezidenti söyən adam, sən bütün dövlət məmurlarına, sən bayaqlarım qazını söydünə, dedin qazını belə-belə eləyim, gedib orada ə, ayağı qırır, sınır, gəlir Şəhidlər xiyabanda prezidentlə yan-yana gəlir. Ə sən qazi söyən oğraş deyildin deyil, bayaqki canlında. Sən indi mənim videomu mənə videoşoplatdırıb yayırsan? Sənin qeyrətivə tüpürəm. Sənin namusuna tüpürüm, olmayan namusuna. Uşaqlar, mən sizə deyirəm, dalında da dururam. Göydəki Allah'a and olsun ki, o video shopdur. Bu oğraş indi nə var, nə var, mə ilə prinsipə düşüb video düzəldib. Amma bilin, tövbələr tövbəsidir. O video shopdur. O videonu yaxınlaşdırırsaz, yaxından görəcəksiniz ki, o qız mən deyiləm. Heç videonu da uzaqdan götürüb göstərirəm. O gömbül oğraş, gömbül peyşər var, kresloya yerləşməyə. Uzaqdan video. Ay oğraş, yay bu videonu YouTube-a zədə, mən bu videonu götürəcəm. Mən bunu ekspert elətdirəcəm. Mən bütün respublikaya sübut eləyəcəm ki, sən nə qədər oğraş adamsan. Sən nə qədər şərəfsiz bir şərəf adamsan ki, sən Azərbaycanlı bir qıza bu cür bir qara axırsan. Bu gün bir video çıxardırsan namussuz bir qeyrət. Anam baxıb ürəyi partlayar, ay oğrar. Bu videonu belə də yayacam, paylaşacam aşağıda. Bəlkə görüb utanarsan, bəlkə görüb öz əməllərindən utanarsan. Məni 10 illik dostum, qardaşım Muxtarla götüb şəkilimi çıxardırsan. Mən Muxtarın hər add gündə, hər bayramda normal günlərdə də mə oşağın şəklini paylaşıram. Sən kimə burada atış gəlirsən? Kimə atış gəlirsən? Muxtarı bütün niqmə qışı bütün respublika bilirəm mən Milkoşun dostum. Başqa əlində bir şeyin qalmadı. Buna muxtardan qurtardın, keçdin, gördün variant qalmadı. Video şoplatdırırsan? Sənin namusuna tüprünmən, bir qeyrət oğuraş. Heyif, heyif, heyif hey, söyüşləri söyə bilmirəm. Heyif hey, sənin söyüşləri söyə bilmirəm. Ey, burada səndən fərqli olaraq mən düşünürəm ki, burada qadın var, uşaq var, ana var, bacı var, o var, bu var. Əsən nə qədər namussuz, şərəfsiz adamsanmış. Sən necə Azərbaycan qanı daşıyırsan? Sən erməni belindən gəlmisənsə, sən Azərbaycanlı qanı daşıya bilməzsən. Bu şeyləri ancaq ermənilər eləyər. Bu cür iyrənçlikləri ancaq ermənilər ediyər. Ki sən ermənlər tərəfindən maliyyələşdirilmiş oğraşsan, sən prezidentə ona buna hamiya söyürsənsə, qaçıb siçan kimi deşikdə, ay oğraş çıx ortaya. Çıx gəl mənim gözümün qabağında, o sözləri mənim üzümə de. Çıx. Hünərin çatır kişisən çıx mənim üzümə o sözləri demən. Hünərin çatır o videonu mənim üzümə göstər. Andola Allah'a səni mən öldürərəm. Səni mən öldürərəm ufta demərəm. Bax bunu burada deyirəm. Tövbələr tövbəsi. Səni mən bir gün görsəm tövbə mən səni öldürəcəm. Çünki sənin qədər qanlı pozuq adam bu yer üzünə çoxdur. Mundarliyirsən, ləkəliyirsən, doğrudan ləkəliyirsən. Oğraş Ay oğraş, durduq yerdə mənə iliştin, heç nə demədin. Peysər. Sənin əcabətvin nəslivi mən. Sənin Kültürlü cavabı bu qaytardım. Bir yerə dəyildin, yandın, töküldün, çünki düzünü dedim. Sən də bilmədin ne niyəsən gedib video şoplatdırırsan. Burda karikatura düzəldən oğraşlarım var, ə, e? karikatura düzəldən Məksud, nə bilim o kommul oğraş nə idi? Bax o. İndi sən güyə hansı qızın videosunu şoplayıb mənim adımla ya da ki mənə oxşayan qızı belə yayıb mən kimi qələmə verirsən? Namussuz oğraş. Mənim yerim bəlli, yurdum bəllidir. Yerimi də bəlli, yurdumu də bəlli biləsən kimsən ansı yuban qoşursan. Harda nə pox yeyirsən? Ay sıçan deşiklərdə gəzən bir qeyrət peysər. Niyə dəşiklərdə gəzirsən? Çıx gəl də Bakıya gəl. Heç nə istəmirəm İstanbula gəl. Gəl də çıx o oturduğun deşindən çıx. O o o bayraq sənə qənim olsun. O bayrağa bükülüb gedəsən. Heç nə istəmirəm. Yox o bayraq sənə çoxdaxıftı. Oğraş, səni bu respublikada heç kim ciddiyə almır. Ay bi qeyrət. Bəs də onun bunun qeyrətini, namusunu sataşdın. Bəs də ay peysər. Bəsdir. Oğraşın belindən gələn. Bəsdir. Atan kişi olsaydı sən də va belə normal adam olardın. Amma belə oğraş olmazdın. Adam kimi normal oturardın evində, eşində, arvadına, ana va, uşaqba pul qazanıb gətirərdin. Deşiklərdə gizlənməzdin. Ona buna qara yaxmazdın bi qeyrət oğraşın balası oğraş amava heç nə deyə bilmərəm qadındır amma sənin aton da sənin kimi oğraş olub ki sənin kimi oğraş dünyaya gəlib şərəfsiz sən güyə Onla buna video düzəltdirsən, mənim üzümü qoydurursan, bilmirəm nə pox yeyirsən, mənim gör porno videom çıxardırsan, sən də onu düzəldənlərdə heç nə yox, ən azından o göydəkiyə cavab. Mən nəyəm, nə dedim, özüm bilərəm, amma sən o göydəkinə cavab verəcəksən. Sən və sənin oğraşların, itlərin, küçüklərin, necəki sən özün küçüyəsən, kimlərsə. Bax sən küçüyəsən. Budursan vətənə xeyrin videolar düzəltmək düzsəniz sifəti və bir qeyrət oğraş Ayıbdir. TikToka eləmişsiz bu led əskərləri oyuncaq. Nə bilim, TikToka eləmişsiz müharibəni oyuncaq. İndi də TikTokda düşü-düşü videolar. Ay oğraş, TikToka qalmışsan sən? YouTube-la yaşayan adamsansan sən, ay bi qeyrət. Kişi ol ortaya çıxı. Sabahlarım sənin, sabahlarım sənin üzvü qoydurub video yaydıracam. Görüm xoşuna gələcəyi sənin bu. Sən ön sənin üzvü qoydurub video yaydıracam. Bax indi. Bax. Görüm xoşova gələcək. Sən sən ol, mən dəmən.